öz canımı qəsd edib bu benzini təpəmə töküb otlayacağım. Mənim də ölüm səbəbim Ramil Əsəd olacaq. MKT MNC-nin Samurabaddakı filialının müdürü. Kanalımıza müraciət edən Sabirabad rayon Şəhriyar kənd sakini Amit Fərzəliyev deyir ki, o Sabirabad rayon agro-leasing servisində mexanizator işlədiyini, onun idarə etdiyi kombaynı isə MKT MMC-nin Axtaçı filialı icarə edib və öz sürücülərini işlədir, deyə o işsiz qalıb. Şikayətçi deyir ki, MKT MMC-nin müdürü Ramil Əsədov onu problemli işçi kimi idarəyə təqdim edib və ona müxtəlif bəhanələr gətirilərək işlədilmədiyini bildirir. Şikayətçi deyir ki, o işsiz qalarsa, üzərinə benzin töküb yandıracağını və buna səbəb isə MKT MMC-nin Sabirabad filialının müdürü Ramil Əsədovun olacağını qeyd edir və üzünü ölkə başçısı İlham Əliyevə tutaraq kömək istəyir. Kanal olsun olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Mən Fərzəliyev Amid, Güloğlan oğlu, Sabirabad rayonu Şəhriyar kənd sakini. Mən agro-leasingin Sabirabaddakı agro-servisində mexanizator işləyirəm. MKT MMC Sabirabad rayonu Axtaçı filialı buradan mən sürən kombaya icarə edib və bu günləri keçən il işləmişəm, bu illəri məni işə götürmür, məni işsiz qoyur. Mənə böhtanlar, iftiralar yaxın, məni problemli işçi kimi baş idarəyə təqdim edib. Bu gündə hara gedirəm, mənə deyirlər ki, o özəl şirkətdir, biz onun işinə qarışa bilmərik. Mənim istəyim canan prezidentdəndir ki, mən bu günləri kambaya aparmağa gəlmişdilər. Mən kambayın qabağına keçib əlimə benzin götürmüşəm. Özümü intihar eləmək istəyirdim, onlar çıxdı getdi, dedi ki, biz polislə gəlib bu kambaya aparacaq, biz sənə kambay vermiyoruz. Mən prezidentdən xahiş edirəm ki, məni belə bu insanlardan, məmurlardan qutarsın. Mənə kambayı verməyən MKT MMC-nin Sabirabaddakı filialının müdürü Ramil Əsədovdur. Mənə deyir ki, sən keçən illəri problemli işçi olmuşsan, haqla haq. Dediyi problemlərə də mən əsas gətirirəm. Mənə deyir ki, mən öz işçilərimi işlətməkdən ötürü belə eləmişim. Sizə bu formada eləmişəm ki, sizi işə götürməsin. Mən də bu günləri deyir, təqdimat vermişəm, sizi işə götürməyəcəm. Biz özəl şirkətik. Bizə prezident qarışa bilməz, biz özümüz nə istəyirik, eləyirik. Mən ona bildirdim ki, prezidentimə müraciət eləyəcəm. O da mənə o cavabları verir ki, prezident özəl şirkətlərə qarışmır. Biz özəl şirkətik. Mən də bu günləri bu kombay mənə verilməsəm, mən çörəksiz qalsam, işsiz qalsam, nə dövlət binasının, nə dövlət kombayına, yarım milyonluq kombaya zərər yetirən deyirəm, öz canıma qəsd edib bu benzini təpəmə töküb otlayacağım. Mənim də ölüm səbəbim Ramil Əsədov olacaq. MKT MMC-nin Sabirabaddakı filialının müdürü. Mənə bir əsas da gətirirlər ki, keçən illər mən kombayın sağlamlığına görə kombayı batırıblar. Mən tələb etmişəm ki, bunu kranla çıxardaq. Kombayın sağlamlığının davasını aparmışam. Onu da mənə əsas gətirirlər ki, sən niyə bizlə inahat edirsin? Mən dövlət texnikasının sağlamlığını qoruyuramsə, yarım milyonluq texnikanı. Bunu da prezident əzab əziyyətlə bizə yaradıb ki, biz kəndçinin balası işləsin, çörək pulu qazansın. Son olaraq hara müraciət etmək istərdiniz? Son olaraq mən müraciət etdiyim yerlər çox olub, heç birindən mənə kömək olmayın. Mən bu günləri prezidentimdən kömək gözləyirəm ki, məni bu bəladan qutarsın. Belə Ramil Əsədov kimi düşməncəsinə vətəndaşa baxandan məni qutarsın.